Fleya çaxıdan üzrə oxuyuram. Bütün fənləri çox sevirəm. Ən çox sevdiyim fənlər istəyən həyat bilgisi və tarix dərsləridir. Buradansa bütün müəllimlərimə salam göndərirəm. Melodiya fənninə xüsusi marağım var. Çünki orada heyvan və bitkiləri araşdırırlar. Bu mənim balaca Simbamdır. Onu çox sevirəm. Yayda vaxtımı onunla keçirməyi düşünürəm. Mənə fleytanı öyrədən və bu cür pandemiya şəraitində mənə dərs keçən Gülnaz müəllimə xüsusi təşəkkürlərimi bildirirəm. Musiqi məktəbində fleyt əxsası olduğunu sizlərə demişdim. Bundan başqa musiqi məktəbində portopiano üzrə təhsil alıram. Buradansa musiqi məktəbindəki bütün müəllimlərə salamlarımı bildirirəm. Şeyi söyləməyi çox sevirəm. Mən Gözəl İbrahimova və Yıldız Əşrəfovanın qiraət dənələrində olmuşam. Mənim maraqlı hobbilərim var. Bunlardan biri futbol oynamaqdır. Futbolu çox sevirəm. Hobbilərimdən biri də belə maraqlı əşyalar düzəltməkdir. Çalışmaya məni həvəsləndirən və mənə dəstək olan ailəmə təşəkkürümü bildirəm. Onları çox sevirəm. Başda Azər müəllim olmaqla pöhrə təşkilatçıları və pöhrə münsiflərinə təşəkkürlərimi bildirirəm. Buradan pöhrə iştirakçılarına uğurlar arzulayıram. Sağ olun, inşallah finalda görüşərik.